Əziz və dəyərli Ölkəm Info YouTube kanalının daimi izləyiciləri, hər birinizi salamlayıram. Videoları bəyənib kanala abunə olmağı unutmayın. Vasif Məhərrəmli qonağı olduğu həmin zavurda maraqlı açıqlaması ilə diqqət mərkəzinə düşüb. Global Net Titulaza istinadla xəbər verir ki, əməkdar artist bildirib ki, Zaur Kemal'ın oğlu Bartunun kirvəsi məhz özüdür. Vasif əvvəlki kirvəlik yoxdur, o keçmişdə qaldı, əvvəlki kirvəlik adətləri artıq öz missiyasını bitirib, sözləri ilə fikirlərini davam etdirib. Aparcı Zaur Vasifin sözünə, mən dedim ki, xala-xala oynamayacağıq, nə mən sizə gələcəm, nə sən bizə, nə mən sizə nəsə aparacağım, nə sən bizə, fikirləri ilə reaksiya verib. Qeyd edək ki, Vasif Məhərrəmli, Ədalət Şükürov və Mənaf Ağayev ilə birgə, ölkə şou biznesində ən zəngin kişi müğənniləri sırasında yer alır.